Salam dəyərli Hüseyin TV izləyiciləri, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Şəhid ataları fəryad edir, haqları da var. Gəlin bu videonu izləyək, ondan sonra söhbətimizə başlayaq. Şəhid olun, vətən yoxdur. Heç olmasa, bunları aparsınlar ikinci fəxri xəyabanda. Bura yerdir ki, gətirib qoyurlar bura. Bura zibillik qamışdırdı başdan ayağa. Bunu heç olmasa prezidentdən xahiş edirik ki, aparanda vətən yolunda deyirlər. İndi vətənin zibilliyində dəfn ediblər. Bunu heç olmasa o yuxarıda saxlayıblar, ikinci şəhidlərdə boş yerləri. O yuxarıda bəzi məmurlar, övladları da saxlayıb oranı. Oğlu üçün saxlayıb, amma hamının buradakilərin cavan övladı əlindən gedib. 20 yaşında, 18 yaşında, 22 yaşında. Bu haqsızlığa nə qədər dözmək olar? O cira çağırır bura, bu deyir bura. Gəl sənə pul verim, ağzıma yemək atım, lir bir səsin çıxmasın, uşaq dəfn olsun burada. Oranı benim öz oğlu üçün saxlayıb, hər kəsisi. Bura bizi gətirib çıxardılar, bizim uşaqları. Çox xahiş edirəm, artıq bunu çatdırıb prezidentə ki, bizim rüzgarımız bax budur, bilmirik, ölümüzə ağlayaq, yoxsa ölülərimizin dəfn olunduğu torpağı haqqına qalaqçı gətirib burada hansı medalı verirsən bura? Medal verirsən, medalı yaraşır uşaqlar, bu sibirlikdə dəfn edirlər belə. Hansı şəhidin yaşı? Nəcəhov Yusuf, 18 yaşında. Bəli, bəli, deyək. Videonu izlədik və gördük ki, bu torpaq uğrunda canından keçən igidlərimiz zibilxanalarda bastırılır. Bunu şəhid atası dedi. Və belə deyək də, bataqlıqda bastırılır. Və orada çox düzgün də vurğuladı ki, ikinci fəxri xiyabanı nəyə görə yer vermirsiniz bizə ki, biz gedək öz şəhidlərimizi orada bastıraq. Haqqı da var. Çünki o şəhid atasıdır. Məmurlar üçün saxlamışsınız ora. Yoxsa məmurların evladları üçün saxlamışsınız oranı. İlham Əliyev özünə prezident deyən dırnaq arası, özünü Ali Başkomandan deyən dırnaq arası İlham Əliyev. Nəyə görə sən məgər bunları görmürsən? Prezident aparatının qarşısına gələn şəhid ailələrinin sən qarşısına çıxmadın. Sən çünki özünü o qədər yüksəkdə görürsən ki, hesablaşmırsan xalqla, hesablaşmırsan kasıb cəmaatla. Bəlkə o səngərdə şəhid olan kasıb insanların balaları deyildilərmi? Nəyə görə bir komissiya yaratmırsan, bir nümayəndələr şorası yaratmırsan ki, gedin, baxın, görün mənim şəhidlərimin, qazilərimin evinə, görün hansı evdə yaşayırlar, onların həyatını yaxşı eləyin, onlar yaxşı evdə yaşamalıdırlar, qaziləri malicə almalıdırlar, çünki onlar Azərbaycan uğrunda qazi olublar, gözlərini, əllərini, ayaqlarını itiriblər, bədənlərinin müəyyən hissələrini itiriblər. Niyə? Niyə yoxdur? Sual edirəm İlham Əliyev sənə, nəyə görə büyüləri şəhid ailəsinə dəyər vermirsən, nəyə görə qazilərimizə dəyər vermirsən, sonra da deyirsən ki, blogerlər məni söyür, sən indi söymürəm ki, mən səndən tələb edirəm hər bir şəhid ailəsinin haqqını, hər bir qazimin haqqını tələb edirəm səndən, çıx qazilərə, şəhid ailələrinə. Yardım elə, o sənin boynuvun borcudur. Çünki sən o qədər milyardlar uğramısan ki, Azərbaycan xalqından. O qədər bu xalqın körpə balalarının haqqına girmisən, şəhidlərimin haqqına girmisən, qazilərimin haqqına girmisən. Çıx indi həmən o şəhid ailələrinə, qazilərimizə yardım elə. Çünki sən bunu eləməlisən. Çünki 2-ci Qarabağ müharibəsi sənin oyununu idi. Sənə görə o oğlanlar qurban getdi vətən uğrunda və sən indi onlara yardım eləməlisən. Sən büyümlərə amma nə inirsən? 300 manat şəhid ailəsinə, 200 manat qaziyə yardım eləyirsən. Başuva deyilsin, qatıqal çək başuva. Bəlkən başıva ağıl gələ, ay qumarbaz, ay narkoman, niyə mənə çox pis-pis danışdırırsan? Sənə nə qədər demək olar ki, ay imbisil, büyümlər Azərbaycan xalqını sən əzmisən, sən tapdalamısan, sən haqqını girmisən, büyümləri sənin məmurların 6.000, 7.000, 8.000, qoyun deputatların 10.000, 8.000, 6.000 maaş alanda əlbəttə ki, sən şəhid ailəsinə 300 manat verməlisən. Əlbəttə ki, sən qaziyə 200 manat verməlisən. Amma onlar oturmalıdırlar Milli Məclisdə, bir yerlərini yekətməlidirlər arvat kimi və hələ
çıxıb kişi kişidə danışmalıdırlar. Və sual olunur, niyə görə onların evladlarını göndərmədin İlham Əliyev? Niyə görə mənim şəhidlərin bülləri zibilxanalarda bastırılmalıdır? Çox üzr istəyirəm şəhid ailələrindən bu ifadəmə görə. Hə? Niyə görə bugünləri Azərbaycanın igid əskərlərinin cənazələri şəhidlərimizin zibilxanada, balotada bastırılmalıdır? Gəl atom qəbrini çıxart, gətir həmən o şəhidlərin yanında bastır. Görün bastırarsan, hə? Bəs məcbur edirsiniz belə sənə danışmağa. Bu şəhidlərin haqqına girən oğraşlar ki var, ha? Başda İlham Əliyev olmaqla. Ay xalq, ayılın. Sizin evlarlarınızı qurban verdi, verdi. Öz evlarlarını arvadlarının tumanının altında gizlətdilər, gizlətdilər. Niyə? Onların evladı sizin evladınızdan artıqdır. Xeyr, əski idi ki, artıq deyil. Onlar başı aşağı olmalıdır bizim igidlərimizin qabağında, kasıb balalarının qabağında, qazilərin qabağında. Çünki onlar həqiqətən də mamanın yubqasının altında gizlənənlərdilər. Arvadının yubqasının altında gizlənənlərdilər. Büllər şəhid balaları gedib öz atalarının qəbrinin üstündə ağlayır ki, ata dur, gedək. Bəs bu ürək dağlamır. Bu hər bir Azərbaycanlıya toxulur. Kimsə danışa bilmir, kimisi qorxur, kimisi çəkinir. Biz danışırıq, biz xalqın sözünü deyirik. Ay dibil, ay imbisil, ay əskərlikdə olmayan xore oğraş İlham Əliyev. Bəs nə deyim bundan artıq sənə? Nə deyim bundan artıq sənə? Arvadı qoyum ortaya, qızlarımı qoyum ortaya. A bəsdir də. Bəsdir bir beləsə bu xalqa dağ çəkdin, bir belə dağ çəkdin, bir belə içində dağ çəkdin. A nə vaxt cəhənnəm olub gedirsən? Nə vaxt bu xalqın canı səndən qutarır? Bəsdir də. Aton yedi taladı, sən yedin talayırsan, arvadın yer talayır, qızların yer talayır, o birisi qızın yer, oğlun yer. A nə qədər nə doymursunuz siz? A doymursunuz, nə aparacaqsınız? Bir dənə kəfən aparacaqsınız, o da qismət olmayacaq sizə. Kəfən sizə qismət olmasın İlham Əliyev, Mehriban Əliyeva. Necə ki, siz şəhidlərimizin həqiqətən də öz siyasətinizin qurbanı elədiniz. Bugünləri bəziləri çıxıb deyir ki, sən də gələydin. Ay kişi, mən gələ bilmərəm, mən Interpoldayam, axtarışlıyam, İlham Əliyev məni verib axtarışa. Çünki o qeyrətli oğlanları verir axtarışa. Bəli, bizi tutsunlar, ağzımızı bağlasınlar, türmələrdə öldürsünlər. Çünki biz kasıbın sözünü deyirik. Sizin kimi yaltaqlıq eləmirik. O sözü mənə deyən əclaflar. Sizin kimi bir qeyrətli eləmirik. Çünki siz bir qeyrətsiz. Siz bir namus doğulmuşsunuz həyata. Sizin şərəfiniz, ləyaqətiniz ola bilməz. Sizin üçün hər şeydən önəmli yaltaqlıqdır, sabunluqdır. Əqdəli insanları ancaq sındırmaqla məşğulsunuz. Kasıb insanların haqqına girməklə məşğulsunuz. Şəhidlərimizin ruhuna hörmətsizlik edəməklə məşğulsunuz. Yeni il bayramı keçirməklə məşğulsunuz. Siz fişəngatan uğraşlardansınız. Ona görə bu xalq yaz saxlasın, siz də yeni ildə fişəngatın. İlham Əliyevin əmirlərini icra eləyin. İlham Əliyev, Allahıma and olsun deyirəm sənə ki, bu şəhidlərin ahı tutacaq, o anaların ahı tutacaq səni, o qazilərin ahı tutacaq səni, səni görüm balaların ölsün, səni görüm nəvələrin gözünün qabağında çapalasın. İlham Əliyev, dəhtlərinə dərman tapa bilməyəsən, yığdığım milyardlar var ha, onlar olan yardım eləyə bilməsin. İnşallah, inşallah o da tezliklə gələcək, başa gələcək. Gəlməli deyə bunlar, sən bu xalqın bu qədər belə deyək də, halal çörəyini əlindən almışsan, gəlməlidir bunlar sənin gözündən biltə-biltə. Bax, onda bilərsən ki, evlad itkisi nədir, nəvə itkisi nədir. Bax, onda özünü qoyarsan, əgər qoya bilsin şəhid analarının yerinə, şəhid atalarının yerinə, qazilərimizin yerinə, ay oğraş, bir namus, bir şərəf oğraş, şəhidlərimin haqqını səndən tələb eləyirəm. O şəhidlər gedib fəxri xiyabanda bastırılmalıdır. Aydın da oldu mu sənə, indi mən sənə nə demək istədim? Şəhidlərimin haqqını, qazilərimin hər birinin haqqını tələb eləyirəm səndən. İndi dur, təmin elə onları, hər bir ailəni evlə, eşiylə təmin eləməlisən. Eləyə görə şəhid ailələri bugünləri kiraya yaşamalıdır. Üç balası ilə kirayələrdə qalmalıdır. Hansıda evi verirlər hər kirayə 300 manata, hə, Bakıda. Yaxşı, deyək ki, getdi şəhid ailəsi 200 manata ev tapdı kirayə. Axı, niyə? Bunun həyat yoldaşı, bunun balası gedib bu vətən uğrunda şəhid olub. Canını qoyub. Canını qoyub ki, ailə mi heç olmasa yaxşı yaşasın. Niyə eləmirsiniz bunu?
Ne olan balası sənin balandan əski yaşamalıdır? Özdə nə qədər qat-qat əski yaşamalıdır? Niyə? O şəhid balasıdır. Onun balası hamıdan yüksək zirvədə yaşamalıdır. Bütün Azərbaycandan yaxşı yaşamalıdır. Aydındır mı sənə? Ona görə də dibil, qulağı aç, eşit. Şəhid ailələrini hər birini evlə təmin eləməlisən. Qazilərimizin hamısını malizələrini eləməlisən. Və kim kirayədə qalır, onların evlərini düzəltməlisən. Onlara şərait yaratmalısan. O sənin borcundur, it köpəyi oğlu. Xahiş edirəm, canlı yayımı paylaşın. Paylaşın ki, gedib bu imbisil, dibil İlham Əliyevə çatsın ki, blogerlər artıq fəryad edir ki, sən şəhidlərimin haqqını qaytar. Sən onların ailələrini əziyyət vermə. Qazilərimə əziyyət vermə. Bu qədər binamusluq, bu qədər şərəfsizlik olmaz. Bu qədər uğraşdıq olmaz. Gətirdin, saldın Rusu içimizə. Onu da göz yumduz. Daha bu xalqa mənim sözüm yoxdur. Heç olmasa şəhidlərimə görə dur ayağa. Heç olmasa qazilərimə dəyər ver. Ay mənim canım, ay mənim gözüm əziz Azərbaycanlılarım. Biz bir olsaq, bu İlham köpək oğlu kimi, əczaflar kimi, nə bunun məmuru, nə deputatları Azərbaycanda yaşaya bilməzlər. O dəqiqə qoyub qaçarlar ölkəni. Ona görə də ayılın. Bir yerdə olaq. Bir yerdə bir yumruq olaq. Bu rejimi məhv eləyək. Bu rejim ancaq məhvə məhkumdur. Bu rejim qanla gəlib. Hakimiyyətə qanla da gedəcək. Bunun ikinci adı ola bilməz. Bəyənin və paylaşın. Hüseyin TV kanalına abunə olun.